O tavsiyeler içimiz elir o bəd əz əməliyyat Bəli. mərəzə ki, ney nəsin, ney Nələrə nəməsin. riayət Həmancı ki, siz özünüz də əvvəl ediniz. Qədim zamanlar deyirdilər ki, fərzən filan qəzanı yesin, filan şeyi yeməsin. eləməlidir? Bəli. İndi fəqət tövsiyeyi ki, biz elir o mərəzə, budur ki, həcmi qəzasın azalsın. Əgər köhdü, arıqlasın. Arıqlasın. Yağlı qəza yeməsin. Kərə, xama, qaymaq bunlardan istifadə eləməsin. Qalanı ki qəbilən deyərdilər, məsələn, filan meyvəni yemə, filan məsələn qəzanı yemə, Tərəvəzi indi yemə. yox. Onların Yoxdur. görürlər, heç təsiri yoxdur. Qərəz yer öz işini görür. O öd ya səfra İfraz yerində olunur, bəli. düzəlinir, yerində gəlir, Bağırsağa bağırsağın tökülür. içinə tökülür. Bəli. Müşkülümüz yoxdur. Ona görə isə fəqət mənizə deyirik, əgər köhdür, arıqlasın, yağlı qəza yeməsin, Xurəyinin həcmini qəza həcmini yeməsin, həcmini azalsın. azaltsın. Fəqət bu. Bundan sonra Vədələrin xas çoxalda bilir. pərhizimiz olmur Olmur. Doktor, dərman da verirsiniz cərrahidən belələrinə. Bəli. sonra.